Yaddaşlara yazılan tarixin şanlı səhifələrini öz izləri ilə yazanlar var. Qəhrəmanlar. Örnək almalı olduğumuz xatirələrini yaşadıb gələcək nəsillərə ötürməli olduğumuz qəhrəmanlarımız. Unutmayaq, unutdurmayaq. Seyidov Məhərrəm Mirəzizoğlu 7 sentyabr 1952-ci ildə Şərur rayonunun Alışar kəndində dünyaya gəlib. Orta təhsilini başa vurduqdan sonra hərbi xidmət keçib. Bakı xüsusi orta milis məktəbini bitirib. Şərur rayon Daxili İşlər Şöbəsi yanında mühafizə şöbəsində baş inspektor vəzifəsində çalışıb. Milis kapitanı rütbəsinə qədər yüksəlib. 1990-cı ilin yanvar ayında Sədərəkdə xüsusən də Kərki kəndində vəziyyət heç də yaxşı deyildi. Odur ki, Şərur rayonundan bir qrup polis əməkdaşı hadisə yerinə göndərilir. Məhərrəm də onların sırasında idi. Döyüş səngimirdi. Düşmən böyük itki versə də geri çəkilmirdi. Məhərrəm kapitan Azər Seyidovun mühasirəyə düşdüyünü eşidəndə düşünmədən irəli atılır. O güllə yağışı altında özünü yoldaşına yetirir, amma özü də mühasirəyə düşür. Buna baxmayaraq dostunu xilas etməyi bacarır. Həyatını isə vətən və dostluq uğrunda qurban verir. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 831 saylı fərmanı ilə kapitan Seyidov Məhərrəm Mirəzizoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Ölümündən sonra Qırmızı Ulduz ordeni ilə təltif olunan şəhidin adına məktəb və küçə var.